Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Bu gün sizlər üçün Masazır qəsəbəsi Duz Gölü ilə üzbəüz olan kompleksdə 8 mərtəbəli binanın 3-cü mərtəbəsində 2 otaqlı mənzili təqdim edirəm. Mənzilimizin qonaq otağıdır. Eyvan hissəsi buradadır. Mənzilimiz birbaşa Duz Gölünə üzbəüzdür. Eyvan hissəsi burada, kombi var, kondisioner quraşdırılıb, birbaşa mənzərəyə Duz Gölünə. Baş yoldur, ana yoldur. Marşrut düz binanın qarşısından keçir, aşağısı böyük supermarketdir. 2 otaqlı 68 kvadrat tam əşyalı, zal studiya tipli. Belə bir gözəl qonaq otağıdır. Gördüyünüz televizordur, kreslo, stol, stul, kondisioner, yataq dəsti, lüstr. Bunlar hamısı satış qiymətinə aiddir. Bu hissəsi, mətbəx hissəsi düz tavana kimi yığılıbdır. Yəni mərmər tökümdür. Soyuducu burada var, gördüyünüz kimi səliqəli və zövqlü təmir. 8 mərtəbəli binanın 3-cü mərtəbəsi, qaz, işıq, su daimidir. Hələ ki sənəd müqavilədir. Yaxın zamanlarda bütün mənzillərə kupça çıxarış veriləcək. Qapı bahalı seyf qapısına dəyişdirilib. Giriş hissə və sanitar qovşağı isti döşəmədir. Girişdən solda belə bir gözəl şkaf yığılıb. Bura isə qonaq yataq otağı. Gözəl. Bunu da qeyd edirəm ki, mənzilimiz yer çəkəndir. Yəni şəxsi təmirdir. Bahalı pərdələr. Yəni burada gördüyümüz yataq dəsti hamısı satış qiymətinə aiddir. Qiymət ilkin olaraq 112 min manat təklif olunur. Təbii ki, real alıcıya endirim olacaq. Sanitar qovşağı isə burada yerləşir. Səliqəli və zövqlü təmir. Duş kabini də yığılıb var buradadır. İçi də genişdir. Bir daha nəzərə çatdırım, dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsi Duz Gölü ilə üzbəüz 8 mərtəbəli binanın 3-cü mərtəbəsi, 2 otaqlı yer çəkən mənzil. 112 min manat təklif olunur. Real alıcıya endirim olacaq. Əlavə suallarınız olarsa 050 205 44 55 nömrəsi ilə əlaqə saxlayıb suallarınızı ünvanlaya bilərsiniz. Kanalımıza abunə olub bəyənməyi unutmayın. Öncədən təşəkkürlər.